Gəncədə aprel döyüşlərinin şəhidi İnqilab Quliyevin xatirəsi məzar başında anılıb. Gəncə şəhər ictimaiyyəti və şəhidin yaxınlarının qatıldığı anım tədbirində Quliyevin məzarı ziyarət edilib. Vətənin bütövlüyü uğrunda qəhrəmancasına əlak olan hərbiçilərin ruhuna dualar oxunaraq Allahdan rəhmət dilənib. İnqilab Quliyevin keçdiyi şərəfli döyüş yolundan, vətənə, torpağa, bayrağa olan sevgisindən, düşmənə qarşı qatı nifrətindən söz açılıb. Bugün məhz İnqilab Quliyev kimi igid, cəsur döyüşçülərin sayıqlığı nəticəsində ermənilərin cəbhə boyu həyata keçirmək istədiyi təxribatların qarşısı aprel döyüşlərində olduğu kimi uğurla alınaraq bütün cəhdləri dəf edilir. Azərbaycanın heç vaxt tarixi torpaqlarına erməni vandallarına güzəşdə getməyəcəyi dilə gətirilib. Şəhidin ailə üzvlərinin qayğı və problemləri ilə maraqlanılıb. Oğlumun uşaqlıqdan öz arzusu idi hərbiçi olmaq. Və biz onun arzusuna qarşı çıxmadıq. Naxçıvanskada oxudu, akademiyanı qutardı, sonra Türkiyədə oxudu. Vətəni qorumaq üçün oğullar var. Şəhid olmaqlarına baxmayaraq, bizim dövlətimizin qayğısı sayəsində, möhtərəm prezidentimizin qayğısı sayəsində, onlara yaradılan şərait sayəsində yüzlərlə mənim oğlum kimi, mübarizlər kimi oğullar yetişib, yenə yetişəcək. Bu torpaq heç vaxtı düşmən tapdağında qalmayacaq. Onun bir ana kimi hər bir dəqiqəsini xatırlayanda mənə çox ağırdı. Ağırdı ona görə ki, o itkisinə dözə bilmirəm. Ancaq bir yandan fəxr eləyirəm ki, belə bir oğlum var. Və belə bir oğlun iki balası da özü kimi vətənpərvər böyüdürəm. Buna görə təskinliyim var.